bacım uşaqlar, bacım ailəsini yola salıram. Mərhələli olduğuna görə biz gözləməliyik. Köçəcəyim günü gözləyirəm. Bəli, bugün Pənah Mirzəyev kimi onlarla şəxs öz yaxınını, doğmasını yurd yuvalarına yola saldı. Kövrək sevinç gözyaşları ilə. Xalqımız bir olmasaydı, biz bugünkü zəfərimizi qazanmazdıq, bugünkü günə gəlib çatmazdıq. Çox sevinirəm ki, ora qayıdıram. Uşaqlara da Füzuli haqqında geniş danışmaq istəyirəm. 18 yaşımda çıxmışdım. Orada uşaqlığım gözəl keçib. İndi 48 yaşımda ora dönürəm. Nəhayət ki, 30 ildən sonra doğma Füzulimizə qovuşuruq. Onların yurt həsrətinə son qoyuldu. 30 ailə 125 nəfər doğma torpaqlara qovuşmaq üçün yola düşdü. Neçə günlərdir, neçə aylardır biz bu işdə iştirak edirik və onların sevinç hisslərə getməsini mən də görürəm, şahidiyəm və o sevinç hisslərinə mən də qoşuluram. Fəxr hissi duyuram, fəxr edirəm ki, bu təşəbbüsdə mən də iştirak edirəm bir sürücü kimi. Yaxşı yaşamışam, yaxşı firavan günlər görmüşəm. Biz itirdiklərimizi itirmişik, yaşatdığımızı yaşatmışıq. İndi şad-şalanla biz öz rayonumuza, torpağımıza qayıdırıq. Gedirəm ora qrup yaratmağa. Anam həmişə Füzulidən danışanda ağlayır. Mən də Füzulini gedib görmək istəyirəm ki, niyə ağlayır anam? Bunları görmək istəyirəm, ora gedib təhsil alanda dostlarımla danışmaq və onlarla oynamaq istəyirəm. Bax beləcə yüzlərlə körpə xəyallarında canlandırdıqlarını indi gözləri ilə görməyə gedir. Qarabağ artıq xəyal yox, gerçəkdir. Qarlı qışı onlar öz dədə-baba yurdlarında, öz evlərində keçirəcəklər. Artıq evlərinin açarları da təqdim olundu. Hoş gəlmişsiniz, təbrik edirik sizi. Allah xeyir eləsin. Bununla da Füzulidə 470 ailənin, yəni 1750 nəfərin daimi məskunlaşması təmin edildi. Aydan Əliyeva, Nuray Mustafa, Elgün Heydərov, Astabi Xəbər.